cəzalı durumdadır. 4 sarı vərəqə aldı. Yəni ötən tur Səbail ilə görüşdə mövsümdə 4-cü sarı vərəqəni aldı və bu səbəbdən bugünkü görüşün o cəzalı durumdadır və belə də onun yoxluğunu bugünkü görüşdə Tərlan Quliyev doldurmalıdır. Manroz və top ikisi indi keşlə. Əyik hücum qurublar, amma Kristovao irəliyə bilmədi. Saman, ara ötürməsi, Dabu və Namaşko. Namaşko komandası real qoldan xilas edir. Bagali Dabu təyibədə çıxmışdı. Bax, budur Saman Nərvan Cahandan ötürmə, Bagali Dabu. İlk real qol vəziyyəti Neftçidən gəldi. Bagali Dabu fərqləmə yaxın olsa da bunu bacarmadı. Emin Mahmudov, Emindən geriyə. Geriyə, Bagali Dabu, Dabu qırtma oranın qarşısında, Dabu cərmə meydançasında, Dabu, Dabu ötürməsi və qol! Özü başladı, özü bitirdi, Bagali Dabu 11-ci dəqiqə hesab açılır. Bir daha baxaq, bax budur, Bagali Dabu özü gəldi, daxil oldu, Bagali Dabu burada topa. Franco Floresdən gəldi top Bagali Daboya. Bir də baxır, top xətti keçməmişdi. Keçlərinin, meydanın keçlər hadisəsində cərəyan edir. Emin Mahmudov. Ötürmə gəlir, qapı qarşısında başlayır və qol! Bu dəfə Mboc, Mamadou Mboc. 17-ci dəqiqə. Hesab artıq 2-0 olur. Bir daha baxırıq, Krivatsukun topa təması var idimi? Bir daha izləyək. Krivatsuk, bəli, bəli, Krivatsukun bir yüngül toxunuşu var idi və bu toxunuşun ardından Mamadou Mboc ehtiyac yoxdur, ötürmə qayılır qapı qarşısına. Kristovao topu uzaqlaşdırır, amma Namiq Ələsiyarın önünü düşdür. Namiqdən zərbə, dəqiq deyil. Kristovan uzaqlaşdırdığı top Namiq Ələsiyarın önünə düşür və Namiq zərbəsi dəqiq olmur. Flores qabaqladı burada Krivatsuk. Kristovan Zirəni qəbul edəcək. Həmin görüşü fevralın 22-sində oynanılacaq. Emin Mahmudov. Mahmudovdan ötürmə müdafiənin arxasına bir ötürmə cəhdi. Burada Bagali Dabu yerdə qalıb. Hakim qayda pozisiya olmadığını bildirir. Cinahlı ilkin qırtımov var. İlkindən ötürmə gəlir, cərmə meydançasına və burada hakim qayda pozuntusu, sarı penalti. Penalti Lorenzo Frutos'a qarşı kobudluq və Mboc. Penalti bir daha baxaq episodun təkrarına. Ötürməyə burada Frutos və Mamadou Mbocun arxadan Lorenzo Frutos'u itələdiyini görürük, hörmətli tamaşaçılar. Bir daha baxırıq və Mboc burada hakimin fikrincə Frutos'u yıxdı və penalti Cesar Mezzacolli. Fərq azaltmaq üçün əla bir imkan Mezzacolli. Görək bu dueldən qalib ayrıla biləcəkmi? Neftçinin qapısına təyin olunan sadəcə 4-cü penaltidir mövsümdə. Qapıya zərbə və qol, 53-cü dəqiqə, hesab arasındakı fərq minimum eynir, Mezzacolli, etiraz penaltiyə görə idi, məlum məsələ, və beləcə, Cesar Mezzacolli çox rahat şəkildə topu qapıdan keçirir, Neftçi top saxlayır, yenə rəqibi topsuz qoymaq niyyətindədir, Krivatsuk. Geriyə, cərmə meydançasına ötürmə, Manroz və qol! 58-ci dəqiqə! Belə, geriyənin ötürməsi və Manrozun endirdiyi zərbə, qarşılanmaz zərbə. Hesab 3-1 olur, Manroz 7-ci qolunu vurur, Steven Manroz
Geriyə Manrozla oynadı. Manroz Daboya oynayan kər vəziyyət yoxdur. Dabo cərimə məncasındadır. Dabo allarca hərəkət. Dabo ötürmə olacaq ya zərbə və hakim burada qayda pozisiyası yoxdur deyir. Saman Nərman Cahan Dabo yerdə qalmışdı. Ayağa qalxır artıq. Bir daha baxaq episodun təkrarına. Burada topa yox, ayağa sanki bir təmas var idi. Və qeyrdəyə götürmə top ikisi. Baqali Dabo təhlükəli bir hücum. 4-cü qolu vurmaq olar mı, ötürmə? Manroz qapçı, təkrar zərbə olacaqmı? Son anda Bojovic'in müdaxiləsi. Az qala 4-cü qolu vurulacaqdı. Bir daha. Əks hücumunu izləyək Neftçinin. Az əvvəlki əks hücum. Bax burada 4-cü qolu vurmağa yaxın oldu Neftçi. Amma Namaşko qola imkan vermədi. Anton Krivatsyuk. Krivatsyukdan ötürmə dəqiqə alınmadı. Top ikisi Frutos. Frutos. Hücum davam edir. Qapıya zərbə Vüsal İskəndərli. Olmadı. Bir daha baxırıq. Bax budur. Fikir verir sizə. Bax bu episodda Anton Krivatsyuk mane oldu. Vüsal İskəndərli. Son hücum ola bilərmi bu keçilər üçün? Vüsal ötürmə gəlir cərimə meydançasına. Və salam. Görüş başa çatdı Elçin Məsiyevin. Final ofisəsələr hörmət tamaşaçılar və beləcə 17-ci turun sonuncu qarşılaşmasında Neftçi Keşləyə 3-1 hesabı ilə qalib gəlir.